إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا Amma ba'd fa usikum wa nafsi bi taqwallahi wa hiya wasiyatullahi lil awwalina wal akhirin wa laqad wasayna allatheena utul kitaba min qablikum wa iyyakum an taqullah Am birinci nəfsimə sırf Allahdan qorxmağı tövsiyə edirəm. Çünki bu Allah təalanın həm bizə, həm bizdən əvvəlki nəsillərə etdiyi bir tövsiyəsidir. Ona görə Allah təala öz kəlamında buyurur ki Biz sizdən əvvəlki hər kitaba tövsiyə etdiyimiz kimi, sizə də Allahdan qorxmağı tövsiyə edirik. Və Ramazanda peyğəmbərlə birgə risaləsinin tədrisini davam edərik. Və müəllif Ramazan gün ortası, yəni oruc ikən peyğəmbər sallallahu əleyhi və səlləmin etdiyi aməllərdən 3-cü qismə toxunur. O da Ramazan gün ortasında oruc olarkən peyğəmbər sallallahu əleyhi və səlləmin müalicə etməsi və ya özünün əshabını müalicə etməsi və bununla bağlı olan mövzulara toxunur. Və buyurur ki, Peyğəmbər sallalləmin su ilə və qadınlarla bağlı olan məsələlərinə toxunduq və Peyğəmbər sallalləmin müalicə haqqında, oruzlu ikən müalicə haqqında olan məsələlərinə toxunmaqdır. Hansı ki, Peyğəmbər sallallə mü edib və ya tərk edib və ya sahabelərə edib və ya tərk ediblər. Və onu üç qismə bölür. Müalicə üçün istifadə etdiyi əməlləri və ya müalicə adı ilə, səbəbi ilə istifadə olunan əməlləri üç qismə bölür. Və buyruğu ki, ən birinci sürmələr, hansı ki, gözə çəkilir və deyilir ki, Ayşə rəziyallahu anha-dan gəlir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm bəzən oruculu olanda gözünə sürmə çəkərdi. Lakin bu hədis zəifdir. Necə ki, müəllif özü buyurur ki, bu hədis Bərir adandır. Həmçinin Bərir adan rəvayət olunub, lakin hədis zəifdir. Və mövquf olaraq Ənəs rəziyallahu anhdan rəvayət olunub və ə, onu ə, həmin hədisi Şeyx Albani həsənləşdirsə də mövquf olaraq, lakin sonradan o hədisi də zəifləşdirib. Və buyurur ki, müəllif Buxari Bu haqda buyurub ki, la yasuhuhu sallallahu alayhi ve sallam fi zalik şey. Bu haqda peyğəmbər sallallahu alayhi ve sallamdan heç bir şey səhih deyil, heç bir şey sabit olmuyor. Buna görə də alimlər ixtilaf ediblər. Və şeyx buyurur ki, və şək yoxdur ki, ixtilaf olundanda e, o əməli etməmək daha yaxşıdır. Nəyinki ixtilaf olan əmələ girib ixtilafa düşəsən. Və sonra buyurur ki, əgər ehtiyac olarsa buna Gecə etmək yaxşıdır. Necə ki, Peyğəmbər sallallahu əleyhi və səlləm İmam Buxarının muallaq olaraq rivayet etdiyi hədisdə gəlir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm səhabələrindən birinə tövsiyə edir. Deyir ki, ismidlə sürməcək və sonra buyurur ki, oruclu bundan çəkinsin. Oruclu bundan çəkinsin, lakin bu hədis də zəif hədisdir. Və ümumən gözə sürmə, sürtmək haqqında onun orucu pozmağa haqqında heç bir şey varid olmuyor. Məsəhi olan odur ki, gözə sürmə çəkmək orucu pozmur. Həmçinin bu fəsildən gözə damcı tökmək və ya qulağa damcı tökmək müalicə e, səbəbi ilə gözə damcı tökmək, qulağa damcı tökmək o da buna aiddir. Yəni e, gözə damcı tökmək orucu pozmur. Hətta boğazında hiss etsən belə necə ki, alimlər buyurub Bəzən gözə damcı tökəndə insan deyir ki, mən onu boğazımda hiss etdim. Və səhih budur ki, göz damcısı yemək, içmək deyil. Çünki bilirik ki, yeyib içməyi pozan şeylər nədir? Və daha doğrusu, orucu pozan şeylər nədir? Yeyib içmək və ya onun mənasında olan qidalar və istər iynələr olsun, geyidlər, qidalandırıcı iynələr Yeyib içmə mənasındadır və həcisin yeyib içmək orucu pozan şeydir. Və bundan başqa nə varsa orucu pozmur. Ona görə göz damcısı e, yeyib içməyə aid deyil. Və göz damcısı orucu pozmur. Eləcə də qulağa tökülən damcı orucu pozmur. Amma burun damcısında alimlər ixtilaf ediblər. Və şək yoxdur ki burun damcısı e, boğaza getmək üçün bir yoldur. Boğaza getmək üçün bir yoldur. Ona görə bəzi alimlər qadağan ediblər burun damcısının və bəzi alimlər də icazə verib və buyurub ki, əgər boğaza getməyəcəksə, yəni axan maye boğaza getməyəcəksə və mədəyə düşməyəcəksə, burun damcısından istifadə edə bilər. Yox, əgər mədəyə getmə ehtimalı çoxdusa, onda ondan çəkinsin. Və əgər ehtiyac varsa burun damcısına, yəni xəstəlik səbəbindən müalicə alırsa, olucunu açıb sonradan gəzə edə bilər. Və sonra müəllif buyurur ki, həmçinin yağlar haqqında Peyğəmbər sallallahu əleyhi və səlləmdən varid olan bəzi rəvayətlərə toxunaq. O yağlar ki, insan saçına vurur və ya saqqalına vurur və ya bədəninə vurur və ya müasir kremlər hansı ki, dərinin müalicəsi üçün istifadə olunur və ya gözəllik üçün istifadə olunur. Bunlar orucu pozur yoxsa pozmur? Və müəllif Məcməzəvəidə İbn Məsuuddan Radiyallahu anhu-dan əsər gətirib Peyğəmbər sallallahu əleyhi və səlləmdən hədis gətirir, deyir ki: "Əusanə Rasulullah sallallahu əleyhi və səlləm anus biha yuma sawmi duhinan, mutarrijlan və la tusbiha yuma sawmika abusan." Peyğəmbər sallallahu əleyhi və səlləm mənə deyir, tövsiyə etdi ki, oruç tutduğum gün, yəni saçıma yağ vurun və darayım saçımı və oruç tutduğum gün, yəni üzü qəmgin, kədərli olmayın. Lakin bu hədis yəni səhih deyil bu haqqda heç bir şey varid olmayıb. Səhih Heç bir şey varid olmayıb yalnız İbn Abdullah İbn Mesuddan mövquf olaraq varid olan əsərdə gəlir ki, deyir ki, oruc olduğunuz gün yağ vurun, yəni saçınıza, saqqalınıza, necə ki İmam Tabarani rəvayət edib və e, isnadın isnadda olan raviləri də hamısı doğru ravilərdir. Və şeyx buyurur ki, bu da göstərir ki, müsəlman hər bir halında özünə fikir verməlidir, istər oruclu, istər Geyri vaxtda özünə fikir verməlidir, təmizliyinə fikir verməlidir. Necə ki Peyğəmbər sallalləmlən Ayşə radiyallahu anh rəvayət edir ki, Peyğəmbər sallalləmlən etikaf etdiyi vaxt, yəni oruclu işən məsciddə etikaf etdiyi vaxt başını evə salardı və mənim onun saçını darıyardım. Bu göstərir ki, saça yağ vurmaq və ya saqqala yağ vurmaq və ya bədənə krem sürtmək istər müalicə üçün, istər gözəllik üçün Bunlar orucu pozmur. <coughs> və sonra müəllif ən böyük ixtilaf olan bir məsələyə toxunur, hansı ki e, bu məsələdə, yəni orucunun bu məsələdə bu əmələ e, əməl etməsi, yerinə yetirməsi ixtilafdır alimlər arasında. O da oruc olan kəsin hicam etdirməsidir, yəni qan aldırmasıdır. Və buyurur ki, müəllif oruc hicam etdirməyə haqqında Peyğəmbər sallallahu əleyhi və səlləmdən çox sayda dəlillər varid olub. Ümummən hicam etdirmək haqqında Peyğəmbər sallalləmləmdən çox sayda dəlillər var idi və müəllif olardan birinə işarə edir və deyir ki, əgər ə, dərman xəstəliyə çatsaydı, onda onu hicama çatdırardı, lakin bu hədis zəifdir Peyğəmbər sallalləmləndən və kifayətdir ki, kifayət qədər səhih hədislər var hicam haqqında. Hicam ilə müalicə etmək haqqında Peyğəmbər sallalləmləndən və ondan biri də Peyğəmbər sallalləmlə buyurur ki, ən əfsel müalicə etdiyiniz və ya müalicə üçün istifadə etdiyiniz üsul hicamdı. Və bu da Peyğəmbər sallalləhəlmdən səhih rəvayət olunan bir hədisdir. Həmçinin Peyğəmbər sallalləhəlmdən orucçunun hicam etdirməsi haqqında da hədislər varid olub. Və gəlib ki, Peyğəmbər sallalləhəlmdən necə ki, İmam Buxari və Müslim rəvayət edib, "İhtejəmə və həva sayim." Orucçu olduğu vaxt Peyğəmbər sallalləhəlm hicam edib. Və həmçinin Peyğəmbər sallalləhəlhə əleyhi və səlləmlə varid olub ki, aftr al hajim və al mahjum. Yəni oruclu olduğu halda hicamə etdirən də və edənin də iftarı açıldı. Yəni iftarı orucu pozuldu. Bu səbəbdən alimlər ixtilaf ediblər. Hicaməyə görə Peyğəmbər sallalləmdan varid olan hədislərə görə. Və cəmhur alimlər deyirlər ki, hicamə etdirmək olar. Hicamə etdirmək olar orucluya. Yalnız İmam Əhməd və Həməbəli alimləri müxalif olublar. Cümhur va deyiblər ki, hicam etdirmək olmaz. Və cümhurun gətirdiyi dəlillərdən biri də Əbu Şeydən el-Xudridən Peyğəmbər sallallahu əleyhi və səlləm ilə rivayet edir ki, üç şey iftarı açmır və heç bir şey e, orucu pozmur. Hicama, qusmaq və yuxuda ehdilam olmaq. Lakin bu hədis zəifdir və dedi ki, kifayət qədər başqa səhih hədislər var. Orucunun hicam etdirməsi haqqında onlardan biri də İbn Əbbas Radiyallahu anhu'nun Buhari ve Müslim'de getirdiyi hadisdir. Buyurur ki: Peygamber sallallahu aleyhi ve sellem oruçlu olduğu halde hicam eedip, həminin varid olduğu ki Peygamber sallallahu aleyhi ve sellem ihramda olanda da hicam eettirib. Və qadağan edənlərin ən əsas dərliyi isə avdalal hacmi vel mahcumdur. Yəni oruç olan, eee hicam eettirdikdə orucu açılır. Həminin O ona hicam edənin də orucu açılır. Bu hədisi gətirirlər və deyirlər ki, bu hədis dəlildir ki, oruclu alda hicam edənin orucu pozulur və orucu açanın da oru, və hicam edən də orcu pozulur. Və onlara Cümhur cavab verib ki, Peyğəmbər sallallahu əleyhi və səlləm e, bu hədislə e, zəifləməyi qəsd edib. Və əshabı üçün əsabını qorumaq üçün zəifləməsinlər deyə bəyənmir bu oruzu alda hicam etdirməyi. Deməsi ki, e, hicam edən də, etdirən də iftara açıldı. Yəni zəifləmə qorxusuna görə. Zəifləmə qorxusuna görə həminin <coughs> Peyğəmbər sallallahu alayhi və sallamdan başqa bir hədisdə gəlir ki, necə ki, səbiti'l-bunan Ənes rəziyallahu anhu dan soruşur ki, deyir ki, siz oruzlu üçün hicamını bəyənmirdiniz. Deyir, "Yox, yalnız zəyifləsə zəyifləməyinə görə yalnız zəyifləməyinə görəndir ki, Bey haqqı və başqaları öz əsərlərində bu hədisi nəql ediblər. Həmçinin Əbu Saidun Xudrudan gəlib ki, hicam etdirən üçün və ya oruzlu halda hicam etdirən üçün hicamanı bəyənməməyin səbəbi zəyiflik səbəbindən olub. Zəyiflik səbəbindən olub. Həmçinin eee oruzlu olaraq hicam etdirməyə qadağan edənlər İmam Əhməd və Əmbəli alimləri deyirlər ki Peyğəmbər sallallahu alayhi və sallamın hicam etdirməsi oruclu ola ola bu əsldir. Yəni Peyğəmbər sallallahu fəili əslə dəlalet edir. Yəni Peyğəmbər sallallahu oruclu ola ola hicam etdirib bu əsldir. Amma qadağan etməsi, deməsi ki, hicam edən də, etdirənin də orucu açıldı, bu əsldən sonra gələndir. Yəni əsli sanki nəql edir, sonrakı hükmə afarandır. Yəni sonrakı hökmdür. Və sonrakı hökm əsildən qabaqdır. Və alimlər, cümhur alimlər onların gətirdiyi bu qaydanı onların özünə çeviriblər. Onların əksinə çevirib əksinə dəlil olaraq istifadə ediblər. Və deyiblər ki, heç də yox. Yəni Peyğəmbər sallalləmin hicr oruzu ilə hicam etdirməsi heç də əsl deyil. Əsl qadağadır. Əsl qadağadır. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləmdən İbn Xuzeymənin və Nesəinin rivayet etdiyi hədisdə gəlir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm icazə verir orucluya hicam etdirsin. Yəni necə gəlir? Raxasan Nebi sallallahu əleyhi və səlləm bil hicamati lis saymi. Peyğəmbər sallallahu əleyhi və səlləm oruclu üçün hicam etdirməyə ruxsət verdi, yəni icazə verdi. Və deyirlər ki, icazə də verirsə deməli əvvəl qadağan olub. İcazə qadağadan sonra gəlir. Bu göstərir ki, əsl qadağadır və sonradan icazə verməsi dəlildir ki, yeni hökm nədir? İcazə verməkdir. Sizin dediyiniz kimi əsldən nəql edir yeni hökmə. Həmçinin xüsus olaraq dəlil gəlib ki, Peyğəmbər sallallahu əleyhi və səlləm də necə ki, İmam Daruqtni gətirir öz ə, əsərində Və deyir ki, ən birinci Hicamanın oruzlu üçün Hicamanın bəyənilməməsi, yəni səbəbi Cəfər ibn Əbi Talib olub. Peyğəmbər sallallahu əleyhi və səlləm görəndə ki, Cəfər ibn Əbi Talib oruzluykən hicam məhddirir, deyir ki, bunların ikisinin də orucu pozuldu. Və sonradan Peyğəmbər sallalləm oruzlunun hicam etdirməsinə izin verir. Və Darqutni Bu hədisi gətirəndən sonra deyir ki, bu hədisin nə səbəbil illəsini, nə səbir zəifliyinin olduğunu bilmirəm və ya zəifliyə dəlillət edən səbəbini bilmirəm. Və bu göstərir ki, hicama oruclu üçün icazəlidir və o icam etmək oruclunun orucunu pozmur. Lakin Həmbelə alimləri və İmam Əhməd hicama edənin də etdirənin də orucunun pozulmasına mötəbər bir səbəb gətirə bilmir. Yəni səbəb nədir? Hicam etdirən orucu pozulur. Və səbəb nədir? Hicamə edənin orucu pozulur. Ona mötəbər bir dəlil kimi, sübut kimi şərh verə bilmirlər. Sadəcə nə deyirlər? Deyirlər ki, hicam etdirən zəifliyir. Hicamə etdirən zəifliyir. Lakin bu dəlil mötəbər dəlil deyil, möhkəm dəlil deyil. Nə üçün? Çünki ittifaq ediblər ki, bütün alimlər zəiflik özü-özlüyündə orucu pozmur. Zəiflik özü-özlüyündə oruzu pozmur. Məsələn, o alimlər ki, deyir ki, hicam etdirmək zəifliyə aparır, o da orucu pozur. Onlara deyəndə ki, yaxşı insan əgər qaçmaq səbəbi ilə, məsələn, 10 kilometr qaçdı, yoruldu. Bu səbəbdən onun orucu pozulur yoxsa yox? Deyirlər ki, yox. Və ya ota insan işləyir gecə gündüz, oruculuqla oru çalışır. Məsələn, gün çıxandan gün batana kimi e, təndirin başında çörək bişirir, nəsə manqalın başında isə başqa bir yemək bişirir. İsti səbəbindən haldan düşür, yorulur. Hicamadan daha çox yorulur. Heç kimsə deməyib ki, yorulmaq onun orucunu pozur. Yaxşı, onlara sual olun. Lap tutaq ki, yorulmaq orucu pozur. Bəs hicam edəndə noruzu niyə pozulur? O nə isə o ki, yorulmur. O sadəcə qan alır. Və nə tapıblar? Deyiblər ki, ehtimal olur ki, çünki əvvəllər e, qan alanda boynunuzla alırdılar. Ehtimal odur ki, qorxulur ki, boynunuzla alanda qan boğazına gedə bilər. Lakin cümhur alimlər bu e, səbəbə də cavab veriblər. Bu sözə də cavab veriblər. Deyiblər ki, ehtimal çox nadir haldadır ki, mahir qan alan lap əvvəllər olsa belə, boyunsuz alsalar belə, mahir qan alanlar, hicam edənlər onların boğazına çox nadir halda qan gedə bilərdi. Çox nadir. Halda qan gedə bilər. Əksər halda isə qanı çəkmirdilər boğazlarına kimi. Və ən eee mötəbərə yaxın, yəni ən güclü dərilər və güclü səbəb kimi gətirdikləri, o da İmam Əhmədin sözüdür ki, bu məsələ ibadətə aiddir. Ona görə biz bilmirik nə üçün peyğəmbər sallalləhim qadağan edib oruclunun hicam etdirməsinə və nə, nə üçün onun orucu pozulur, nə üçün edənin orucu pozulur bilmirik. Sadəcə peyğəmbər sallalləhimdən varid olduğu kimi olduğuna görə iman etmişik ona və ona əməl edirik. Lakin e, məsələ məs dəqiqdir və məsələdən aydın olur ki, oruclunun hicam etdirməsində bir qadağa yoxdur. Peyğəmbər sallalləyhə və səlləm in etdiyinə görə, həmçinin icazə verdiyinə görə. Və müəllif buyurur ki <coughs> ən azından e, yaxşıdır ki axşamlar edəsən. Ən azından yaxşıdır ki axşamlar edəsən. Yəni xilafdan çıxmağına görə, çünki bəzi alimlər bu məsələnin bəyənilmədiyini də vurğulayıb. Bəyənməyiblər günorta vaxtı icam etməyə, lakin ehtiyac olarsa icam e, etdirməyə. Hicaz oruzlu hicam etdirə bilər. Və biz də kimsə bizdən soruşsa ki, oruzlunun hicam etdirməsinə nə deyirik? Deyirik ki, tövsiyə edirik ki, axşama saxlayasan. Axşama saxlayırsan. Lakin kimsə gəlib desə ki, oruzlu halda hicam etdirmişəm, deyirik ki, orucun səhihdir, orucun batil deyil. Və beləcə müəllif buyurur ki, bu məsələyə digər məsələlər də qatmaq olar. Məsəl üçün başqa bir insana qan vermək və bir insan ə, analiz üçün qan ondan götürülməsi məsələsi. O da hicama kimidir. Yəni səhih odur ki, olucu pozmur ə, qan verə bilər və yaxşı olar ki, əgər güclü zərurət yoxdursa, orucu açdıqdan sonra versin ki, özü də zəifləməsin. Lakin hər bir halda qan vermək, hicam etdirmək, bunun kimi diş çıxarmaq və ya bilmədən ə, qanın boğaza getməsi, bunların heç biri orucu pozmur və bunda da ixtilaf yoxdur və müasir dövrdə iynələrlə müalicə haqqında və ya iynə ilə vurulmaqla müalicə haqqında alimlərin çox sayda sözləri var. Hansı ki, buyurublar ki, əgər qidalandırıcı deyilsə, icazəlidir və hamısı da qiyas olunur bu məsələlərə. Eləcə də digər məsələlər, hansı ki, qiyas olunur saça yağ vurmağa və ya bədənə yağ vurmağa, həcinnin oruzda olara yuyunmağa. Bütün bunlar Hamsa icazəlidir. Heç biri orucu pozmur insan özünü müalicə edə bilər. Əgər bədənində nəsə bir yara varsa, onu müalicə edə bilər. Onların heç biri orucu pozmur. Həmçinin bu məsələ ayətdir. Əgər insan bilmədən qusarsa, yəni ürəyib olanar və qusarsa, bu da orucu pozmur. Yalnız nə vaxt qusmaq orucu poza bilər? İnsan bilə-bilə özünü qusturarsa. İnsan bilə-bilə özünü qusturarsa, onda onun orucu pozulur. Amma bilmədən O qusarsa orucu pozulmur. Həmçinin bilmədən ətir qoxusu və ya yeməyin qoxusu onun boğazına çatarsa, bu da orucu pozmur. Və müəllif buyurur ki, bu da qısa xatırlama idi, yoxsa ki bu məsələlər geniş məsələlərdir. Sadəcə qısaca Peyğəmbər sallallahu əleyhi və səlləm in orucluq üçün müalicə etd etməsinə və bu haqqında olan məsələlərə qısaca toxunduq. Allah təala bizə şəhid faydalanlardan üçün "Aqulu ma tasmaun və astəğfirullah li və lakum" ولسائر المسلمين من كل ذنب فاستغفروه انه هو الغفور الرحيم